Sumqayıt şəhərində boş ərazi qalmadığından binaların arasındakı uşaq əyləncə parklarının da yerləri satışa çıxarılıb. Bu barədə yerli sakinlər Ramaz info məlumat veriblər. Məlumata deyilir ki, artıq bir neçə ünvanda uşaq parkları ayrı-ayrı şəxslərə satılıb. Bu barədə göstərişin isə Sumqayıt icra başçısı Zakir Fərəcov tərəfindən verildiyi bildirilir. Sakinlər deyir ki, Fərəcov bu işlə icra hakimiyyətinin memarlıq şöbəsinin müdiri Adil Xudatovla həvalə edib. Memarlıq şöbəsinin işçiləri isə Sumqayıtın qarışıq üş gəzərək harda boş yer taparlarsa oranı sənədləşdirib satışa çıxarırlar. Şəhər info danışan iş adamları isə bildirir ki, Fəradəyovun belə addım atması səbəbsiz deyil. Onların sözlərinə görə icra başçısının son zamanlar ciddi maliyyə problemləri yaranıb. Bu problemlərdən biri 2016-cı ildən indiyə qədər davam edən 10 milyon manattan çox borc qalmaqaldı ki, icra başçısı hələ də şəhərdə görülmüş yenidənqurma və avadlıq işlərinin pullarını ödəməyib. Digər problem isə Maliyyə Nazirliyi ilə Baş Prokuror Lyanda Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin səhiyyə və təhsil idarələrində apardığı yoxlamalardır. Məlumatlara görə Səhiyyədə yeyintinin miqdarı 5.5 milyon manat olub. Korrupsiya qarşı idarənin isə artıq bununla bağlı cinayət işi açıldığı da bəyan edilib rəsmi məlumatda. Deyilir ki, yoxlamalar zamanı Səhiyyə İdarəsinin baş mühasibi Gündar Bayramov və onun qardaşı hazırda Sumqayıt icra ikimətində şöbə müdiri işləyən Gündüzəli Dilxan adlı iş adamı ilə həl biri olaraq məmlisəməyə yol veriblər. Təsir İdarəsində də durum eynidir, orada da 6 milyon manata yaxın yeyinti olmasına dair məlumat var. İddia var ki, həmin yoxlamalarda Gündüzəliyevin adı ortaya çıxıb. Belə ki, səhiyyə sahəsində olduğu kimi, təhsildə də tikinti və bərpa işlərinə ərazi idarəetmə orqanları ilə iş üzrə şöbənin müdir məşğul olur. Mənbə bildirir ki, Zakir Fərəcov bu yerlərin məbləğini dövlət tərəfinə ödəməkdə məsuliyytdən canını qurtarbağa çalışır. Hətta bununla əlaqədar şöbə müdiri Gündüzəliyev və Adil Xodadadov da bu prosesə qoşulur. Onlar da əmlaklarını sataraq həmin məbləği bağlamağa çalışıblar. Elə Sumqayıtda uşaq parklarının satışa çıxarılmasının da başıca səbəbi də bu borclarla bağladı. Səsləndirilən ideyalarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.